Sağ olun, hər vaxtınız xeyir olsun. Salam uşaqlar. Biz başlayırıq Excel Show. Uşaq demişkən, ümumiyyətlə, mən özüm də valideynəm və bugün səhər işə gələndə belə bir fikrə gəldim ki, yəni indiki zamanada yəni uşaq üçün hər şey var. Yəni biz uşağı faktiki bütləşdirmişik. Yəni çalışırıq ki, qonşunun uşağında nə varsa biz ondan daha yaxşısını əlbəttə ki, imkan daxilində alaq verək uşağa. Yəni hər şey var. Məsələn, o gün girmişəm termometr olan soska, soskası olan qaşıq, nə bilim, transformer araba, transformer olur arabanı çevirsən olur masa, masa çevrilir olur çarpayı, çarpayını çevirsən az qala dayəyə çevrilir. Yəni biz çalışırıq uşaq üçün hər şey alır. Uşaq üçün kosmetika, uşaq üçün planşet, uşaq üçün telefon, uşaq üçün hər şey alıb vermək, amma bu zaman biz əsas məfhumu unuduruq. Yəni mən özüm də bu iradə özümə əlbəttə ki bildirmişəm. Söhbət nədən gedir? Uşağa qayğıdan, uşağın tərbiyəsindən, uşağa diqqətdən. Uşaqlara diqqət edin, uşaqlara diqqət yetirin ki, sonra biz eşidirik ki, Astarada məsələn bu yaxınlarda sarsıdıcı bir xəbər oldu ki, uşağın 1 yaşlı uşağın əli qalıb ət çəkən maşının içində. Bax belə dostlar, diqqət, diqqət və yenə də diqqət. Yəni uşağa diqqət o demək deyil ki, nəyəsə biz alırıq, veririk və salam. Uşağın deyir, əzizdir, tərbiyəsi ondan da əzizdir və bütün bunları əlbəttə ki, valideyn diqqətindən irəli gəlir. Diqqətli olun dostlar, biz də burada hər şey nəzarət altında olacaq və yaxın bir saat ərzində mən ümidvarım, nəinki ümidvarım, hətta əminəm ki, siz çox gözəl bir vaxt keçirəcəksiniz. Əlbəttə bizim özümüzə məxsus belə deyək, xüsusi xəbərlərə, xüsusi ilə yanaşmamız və eyni zamanda da xüsusi qonaqlarla xüsusi söhbətimiz olacaq. Excel Show-su biz başlayırıq. Həmişəki kimi mən burada tək deyiləm dostlar. Burada əlbəttə ki, həmişə olduğu kimi gözəl vaza var güllərdən. Bundan başqa da faktiki vaza danışmır, amma çox gözəllik verir bizim studiyaya və bizim DJ də Ceyhun danışmır. Və belə mahnılar səsləndirirsən, hər yerdə çıqıdı çıqıdı, bütün şovlarda ləqqıdı çıqıdı, çıqıdı çıqıdı, qəşək. Toylar qalı Ceyhun. Biz ümumiyyətlə Ceyhunu eşitmirik, çünki DJ-lərin çoxu danışmaq yox, musiqi dili ilə belə deyək, öz sözlərini bizə çatdırmağa çalışır. I don't speak of America necə deyərlər, ingilis dində nə demək istəyirsən, biz sənə başlaşmıyor. Mürsəl də buradadır. Salamlayıram hər birinizi, həmçək kimi bugün maraqlı oyunlarımız olacaq. Və ilk növbədə Aytan xanım, yenə də bir sualım var sizə, əgər icazı verirsinizsə yəni. Ki, icazı verdim, vermədim, olsun sizə sualı verəcəksin. Çox sağ olun ki, icazı verdiniz Aytan xanım. Deməli, mənə bir sualım var. Siz sevdiyiniz insana görə nədən imtina elə bilərsiniz? Yəni, desə ki, məsəl üçün, bunu eləmə, bunu eləmə, bunu eləmə, sonra mən... Yəni ki, mən dediyim olsun da bir sözü. Əzizim, mən onsuz da onu eləmirəm, bunu eləmirəm, bunu eləmirəm, onu eləmirəm, o dediyi olur onsuz da. Gəlin, bir Cem Yılmaz'ın bir videosu var. Cem Yılmaz bilirsiniz də artıq bizim öz show biznesimizin belə də nümayəndəsidir. Faktiki, bəli, baxaq. Cem Yılmaz da baxır hal-hazırda bizə. Şimdi, sevginiz istərsə, Instagram'ı kapatır mısınız, kapatmaz mısınız? Kapatmam. Kapatmam. Ama dükkanı kapatırım istedim. Aa bak bu önemliydi Cem Bey. Yəni, gör nə qədər sosial şəbəkələrə sirayət eləyib ki, yəni mən deyir sosial şəbəkədə səhifəmi bağlamaram, amma dükkanı bağlatdıraram. Siz nəyi bağlatdırarsınız? Mən bazarı bağlatdıraram, texnikum bitirərəm. Yəni, əsas odur ki, istəsin. Sonra bizdə gənə də videolarımız var. Deyir deyə toy olacaq, toy olacaq, toylar oldu. Deməli, Tunarın toyundan bir video. Tunarın toyunu dostlar. Tunar təbrik eləyir səni. Qaraçıxurlu, Namiqə salam deyirəm, Tunardır, bir gəlin ardadır. Olmaz gəlin göstərmək. Necə yəni olmaz göstərmək? Milli mentalitetimiz var da, Aytan xanım, olmaz. Amma mən, bizdə bir dənə video var, hansı ki toy gördünüz. Toy gördünüz. Toy gördünüz. Toya hazırlaşmaq videosu ekskluziv Excel Show-da, baxın. Tunar. Bəli. Yenə yesən, ey, nə olur?
Sağ ol. Dostlarına da sahip olun. Tamam abi. Onlara geçsin. Onlara geçsin. Aferin. Gəlin cavan qızlar yemək pişirmə öyrəşmi? Bəli, indi yedik ki, biraz aç olmasam. O yiyəndə gördünüz də televizordakınıza baxdı ona ki, o. Bu qədər yemə var. Hər halda Azəri oğlu tutmağa necədir gəlir. Təbrik edirik səni, xoşbəxt olasan və biz davam edirik dostlar və ilk qonağımızı bura dəvət eləməyə baxdırım. Mən bu insanı sualı verəcəm, çünki 2008-ci ildə ailə qurub, biz bütün araşdırmalar aparırıq qonaqlarımız barəsində. Əlbəttə ki, bizi qısılışı ol demirlər. Və əlbəttə ki, müsahibədə dilindən dartıblar ki, bəs necə oldu ki, siz ailə qursun? Dedib ki, mənim valideynlərim, mənim həyat yoldaşımı seçib. Nə dərəcə düzgündür? Artıq müəyyən illər keçəndən sonra, 10 il keçəndən sonra yenidən bu insan bunu deyəcək. Doğrudan mı böyüklərin sözünə baxmayan böyülə-böyülə qalar? Bütün bunlara biz aydınlıq gətirəcəyik. Nəyə? Milli mentalitetimizə. Elçin Hüseynov Azərbaycan şov biznesinin biznes ilə məşğul olan və bunu gizlətmək mühəndisidir. Restoratordur, halbuki bu sözü şov biznes əhlinin 60%-ı anlamır. Anlayışlı insandır, əli açıqdır, qapıları da dediyinə görə hamı üçün açıq saxlayır. Yeah.
sizdə bu sevgi hiss olunur və nəinki musiqiyə, mahnılara və eyni zamanda da əlbəttə ki, insanlara. Necə sizin üçün? Çox sağ olun. Siz yaxşı olasınız. Mən buradan bütün bizi izləyən tamaşaçıları salamlayıram, sizləri salamlayıram və sizə təşəkkürümü bildirirəm ki, ilk dəfədir ümumiyyətlə sizin apardığınız verilişlərdə qonaq oluram. İlk dəfədir. Artıq 25 ildir ki, bu səhnədəyəm. 25 ildə ilk dəfədir, şükürlər olsun ki, Aytən xanım birinci dəfədir ki, məni öz apardığı verilişlərin birinə dəvət edir. Qardaş, mən çox böyük bir dünyadır. Şadam. Mən də balaca peykiyam, fırlanıram ətrafında. Sən çox uzağa gedəcəksən, məhz edəyim. Elçin, çox sağ olun. Çünki əslində mən 23 il ərzində yəni çox veriliş aparmışam. Bir verilişə də yadımdadır, dəvət elədi. Qardaş yoxdur, xaricdədir, toylardadır, Moskvada toydadır, Leningradda toydadır. Hər yerdə toylar. Toylardan baş açılır ki, maşallah. Allah həmişə toylar qismət eləsin. Yəni, toylar çox gözəl bir şeydir. Qoy bütün subaylara qismət olsun. Yəni, toy, çox adamlar toydan... Bəzən danışanda bir balaca başqa formada danışır. Yəni, bu günləri hər bir kəsin toyu olur. Arzu edək ki, qoy hər kəsə toy qismət olsun. Amin, amin deməyən dillər qurusun, dostlar. Amin. Elçin, buyurun, əyləşin. Çox şadım yenə sizi görməyə. Mən fikir verirəm, Elçin, həmişə bu sualı vermək istəmişəm və nəhayət ki, ilk dəfə belə bir fürsət yaranıb. Elçin, mən sizi bir dəfə də olsun laqsız, əhqabsız görməmişəm. Yəni, doğrudan yaraşıram mən sizə deyim, belə stilimizi kim seçib? Yəni, belə stilistlərdən zaddan yoxdur, yəni özünüz, yoxsa hansısa stilist var? Ümumiyyətlə, elə rəhmətlilərin dediyi kimi, bini qədimdən elə geyim stilimi də... Yəni, kostümsüz mən sefirdə görməmişəm. Repertuarımı da hər bir şeyi özüm seçirəm və efirə, toya, konsertə həmişə klassik geyimdə çıxıram. Ancaq gündəlik həyatda idman üslubunda oluram. Hətta şəp-şübdə də yəqin ki, sizi görə bilər. Şəp-şübdə də sonra ayaq yalın da oluram istivaqlarda. Yəni, ayaqqabı da geyimirəm. Yəni, getdiyiniz məkana, getdiyiniz yerdəki şəxslərə hörmətlə yanaşırsınız. Şübhəsiz ki, Setka-setka qofda geyinmirsiniz. Setka-setka belə, qəşəyə belə, qırcıvalı zatdır. Qırcıvalı. Qırcıvalı. Hə. Niyə Elçin? Elə qofda. Niyə belə axından siz belə dala qalır, sizə kostüm və s. belə setqalı, belə qəşək, burada bığla zatla belə oturasın? Aydın deyil ki, səlmik deyil, başa düşdüm. Ümumiyyətlə sizi nəsə belə görəndə nə dilim topuq vurur, nədəndir bilmirəm. Bəlkə ona görə mən efirə gəlmirəm. Nədəndir? Rəqs eləməyi də güclü bacarı, Aytən xanım. Bəli. Görmüşsünüz videonu, rəqs? Yox, hər ənin öz işi var. Yox, siz rəqsi də güclü bacarısınız, mən göstərəcəm indim. Yüngül, elə belə. Harada rəqs eləmişəm. Ooo, biz sizi nəzarətdə saxlayırıq. Bütün səhifələri nəzarətdə biz saxlayırıq. Həqiqətən də Respublikamızın əməkdar artisti Eyyub Yaqubov, mən buradan salamlarımı göndərirəm. Baxıra, bütün verilişlərimizə baxır Eyyub. Dostumuzdur, əzizimizdir, həqiqətən də ifası da gözəldir, insanlığı da çox gözəldir. Bilirsiniz necədir? Müğənni var ki, ifası çox gözəl olur, amma insan olaraq insan deyil. Yəni, bu onun daha insan oxumağı heç nə olur.
Amma müğənni var ki, bu paralel olmalıdır. İnsanlıq, şəxsiyyət və oxunmaq bunlar paralel olmalıdır. Onda daha gözəl olur. Yəni, Eyyub Yaqubov da həmin insanlardan və sənətkarlardan biridir. Allah canını sağ eləsin. Belə dostlar, dostumuz Pərvin Abıyeva da burada olacaq və bura daha da maraqlı olacaq. Reklamlardan sonra birlikdəyik. Bu xanımın bura gəlişi bizim DJ-yə belə təsir eləyib, bəli. Bayaqdan adını eşidəndən nədənsə belə eləyir və öz aləmindədir söhbət. Mən bu sözdən qorxmuram. Doğrudan da çox yaraşıqlı xanımdır. Və eyni zamanda da son vaxtlar çox adam deyir ki, mən onu bəyənmirəm. Amma hamı onun səhifəsindədir. İnstagramda ilkin mən də baxıram. İlkin də sözündə bayaq baxırdın ha, onun səhifəsini. Mən Instagramda baxmaq yox, belə həyatda görürəm də. Instagramda niyə baxıram ki? Və dostlar, biz bura dəvət edirik. Model, ümumiyyətlə, gözəl xanım və eyni zamanda da aparıcılıq etməyə cəhd göstərən Pərvin Abıyeva. Pərvin, gəl. Siz mən yan-yana otuzdurmasam, bəli, mümkün deyil. Pərvin, yəqin ki, sən öyrəksin. Elçin evdə baxırlar. Elçin, evdəkilər baxır, Elçin. Qəti qorxusu yoxdur. Pərvin dostumuzdur və həmkarımızdır. Özü qaqaş kimi oğlandı qızda, mən sizə deyim. Beləyəm biraz, hə? Pərvin, nə var nə yox? Ay, Pərvin. Şükür, şükür, yaxşı olasın. Sən öyrəşmirsən də yəqin ki, hara gedirsən DJ-lər, rahatlar, hamı belə reaksiya verir. Birdən-birə dinamikaları artır. Nə deyim, valla. Pərvin Abıyeva. Elçinin yaradıcılığına necə münasibət bəsləyirsiniz? Əla, çox gözəl. Pərvin, bax, çox insan sizinlə çalışır ki, mütləq sizin bostanınıza nəsə daş atsın. Əslində, gülürəm. Gülürsün. Hə, yəni, ciddi qəbul eləmirəm. Bəs bir çox, məsələn, sizin səhifədə 100 minlərlə deməli izləyici var. 630 min səhifə. Bəli, yarım milyondan çoxdur. Düzün deyin, kartla, pulla almışsınız, yoxsa onlar yəni real follower-lədir? Onu ümumiyyətlə yoxlamaq olur, bilmək olur. Yəni, istər-istəməz izləyənlərin seansına girirsən, görürsən ki, məsələn, əgər orada çoxsa xaricilərdirsə və bəlli olmayan səhifələrdirsə, bilirsən ki, hə, bu fake-dir. Yox, əgər hamısı sənin özününkü də azərbaycanlıdırsa, onu avtomatik görürsən, ad, familiya, hamısı. Yəni, onu da görsənir ki, o realdır. Pərvin, mən yadıma düşə bilmirəm, istəyirəm, yəni, biraz aydınlıq gətirəsən. Necə oldu Pərvin Azərbaycan şov biznesinə gəldi? Yəni, tanınmağa başladı. Valla, şov biznesə, mən şov biznesdə deyiləm. Çünki mənim sənətim şov biznesə aid olan bir sənət deyil. Yəni, aktrisalıq ara, şov biznesə ara. Adətən bilirsiniz, şov biznesi ancaq, bizdəki şov biznes ancaq müğənnilərə, müğənni sənətçilərə aiddir. Əslində, aktrisalar da aid olmalıdır. Çünki şov və biznes. Bir-iki nəfər var. Məsələn, Vəfa Xamzeynallı var aktrisalardan. İndi bir də mən girmişəm. Necə girmişəm, heç özüm də bilmirəm. Bir də gözümü açdım ki, şov biznesin nümayəndəsi Pərvin Abıyeva dedim. Daha oca, oradayım, sənə deyim. Aydaqan, bir sualım var sizə. Aha. O nədir ki, Pərvin xanım eləyə bilir, tapmacadır. Siz eləyə bilmirsiniz. Yəni, elə bilməzsiniz. Valla, Pərvinin o qədər elə şeylər var ki, elədiklər, mən onu, yəni, istəsəm də eləmədim, bəli. Gəlin, baxaq burada, görün, güzgün qabağında siz elə bilərsiniz belə, yoxsa yox. This is a man's world. This is a man's world, nah. But it won't mean nothing, nothing. Bəzən belə videolar göndirdilər, ay Allah, amandı, ay Allah, bunlar nəyə göstərirlər? Həmən o adamlarda xarici səhifələrdəki lüt modellərə elə göz al ağzını suyun axıdır ki, valla. Ad var da, yəni bizdə var, bu mentalitet var, amma bu demək olar ki, yarımızdan çoxumuzun, əhalinin yarısından çoxunun mentalitet sadəcə dilindədir. Həmən insana çıxıb küçədə, Tarqovuda və yaxud da hər hansı bir yerdə baxsan, deyirsən, ay Allah, bunu deyən buydu, yəni, belə qalırsan. Pərvin, çox maraqlıdır. Nəyə görə bizdə gözəl xanımdırsa, Elçin, bax, sən də bu suala aiddin. Elçin, belə... Elçin qısılıb etdir. Yox, ki, söhbətin, narahat olmayın. Elçin, sən darıxdın, mənə də danış.
Yəni narahat olma. Yox, narahat olma. Bax Elçin, doğrudan da belədir. Nəyə görə bizdə çox vaxt xanım özünə baxanda, xanım saçına qulluq eləyəndə, xanımın özü də gözəl fiqurası olanda, gözü gəlimli olanda mütləq ona kimsə nəsə bir söz atmağı deyir. Mütləq nəsə yaxmalıdır, nəsə bir üzr istəyirəm, lətifəsi bizdən uzaq vedrə qoşmalıdır. Amma belə geyinsin uzun. Qardaş, bir dənə sizin mahnıya biz mani olmuruq, Ceyhan. Çox sağ ol. Amma biraz belə mütləq burdan Gül Pırtsovska yığanlar, biraz belə otururlar efirdə. Onlara heç kəs heç nə demir. Bu çox maraqlı. Nəyə görə? Pərvin, özün belə də çəkidə yüngül olsan da, mən görəm ki, daşın ağırdır bir çox. Hamısı baxıllıqdan. Bir ton. Mən Pərvin xanıma da bir ton. Sualı təkrarlamayım, yoxsa? Hə, mənə deyirsən. Elçin, bağışda da narahat edirsən. Yox, ümumiyyətlə, biz görmüşük ki, xanım baxımlı olmalıdır. Özünə baxmalıdır. Sonra ümumiyyətlə Azərbaycan xanımları həmişə gözəl olur. Sonra baxımlı olur. Sonra da ki, valla siz deyən xanımlardan belə deyək də, şəxsən mənə rast gəlməyib. Sonra da ki, Gül kimi danışır deyə gəlir bütün. Obri dediyiz, vurguladığız xanımlar da ki, belə deyək də, mən də sətir altı deyim, onlar da ki, kənardan bilinir. Kənardan bilinir? Hə, kənardan bilinir. Kim kimdir, nədir, kim hansı yolun adamıdır. Pərvin, nəyə görə Pərvin Abıyev adı gələndə bir çoxları ikrah hissi ilə qarşılayır? Mənim kimi deyirlər ona görə. Məsələn? Ola da bilmirlər. Məsələn? Məsələn, mən çox cəsarətli insanım. Aha. Çox riski sevən insanım. Hı-hı. Ona görə mən düşünürəm ki, onların etmək istəyib edə bilmədiklərini mən eləyirəm. Yəni, bir çox qız düşünür ki, belə məşqdən sonra, belə... Mənim bir tapmacam var. Bəli, tapmacam var. Mürsəl... Pərin xan, mənim bir dənə tapmacam var, icazə versəz. O nədir ki, Sevil və Sevinc bacılarında iki dənədir. Sizdə isə bir dənə, bilirsiniz? Elçində ümumiyyətlə yoxdur onun. Baxın, bu... Yox, qoyun bir dənə birinci desin. Birincini... Birinci tapsın sonra. Aha. Sevin və Sevinç bacılarında iki dənə. İki dənədir, sizdə bir dənə. Onlar da iki dənə, sizdə bir dənə. Elçin də ondan yoxdur. Estağfurullah. Görsün, nə haqda fikirləşdirir? El sərfi. Baxın, belə mövzulara xaric edirəm. Bu nə demək? Siz Pərvinsiz. Sən bu mövzuda qəhrəmansan, Elçin, narahat olma. Sizdə bir dənədir. Sevil Sevincdə iki dənədir. Elçin də ümumiyyətlə ondan mən yoxdur. Olması da... Göstərək də, çox intizarda saxlamayan Elçinə göstərək. İndi isə Pərvini göstərək. Pərvində də bir dənədir, görürsünüz. Söhbət də ondandır. Özür, mən sizə deyim ki, siz Sevil Sevincdən daha tez geyinmişsiniz bu donu. Mən o geyimi haradasa bir ay yarım bundan qabaq geyinmişəm. Ay yarım qabaq. Sevil Sevincdə təxminən bir həftə əvvəl bizim verilişə geyinib. Yəni, burada bir dənə balaca artıq. Plagiat, plagiat baş verir, geyim plagiatı. Balaca şəhərdir, balaca ölkədir, yəni normaldır, çox normaldır, ola bilər eləşir. Harada almışsınız o donu? Bir dənə maqazin var, adı çəkmək olar, yəni öz. Yox, bir dənə maqazin. Elə bir dənə maqazindir, oradan almışıq, onlar da çox vaxt oradan geyilir. Elçin, siz paltarları haradansınız? Mən Elçinlə, mən bir şey deyim, elə Pərvində. Yəni, Elçinlə mən efirdə kök insanlar daha kök görünür, arıqlar daha arıq görünür. Mən 10-12 kilo çox görünürəm efirdə. Siz də, yəni siz çox arıqlanmışsınız. Məşq eləyirsiniz, yoxsa ət dökürsünüz bəzi müğənnilərə baxanda? Mən həm ət dökürəm, həm də arıqlanmışam. Belə XL... 2XL, 3XL geyirdim, 2XL haradasa. İndi artıq 3XL geyirdim. İndi XL, L, belə razmirə gəlib düşmüşəm. İndi isə gəlibsiniz bizim formata. Haradasa 28 kilograma yaxın. Aferin. Siz də əli kimi mədə kəstirmişsiniz, yoxsa haran kəstirmişsiniz? Valla, ümumiyyətlə heç bir kəsinti işləri gedməyib. Sadəcə olaraq... Kəsinti işləri. Cavanlıqdan idmanla məşğul olmuşam və indiyə qədər də hər mütəmadi olaraq davam eləməmişəm, amma arada bir davam eləyirəm, çəkini salıram aşağı. Yəni belə, gəl kökəlirsiniz, gəl arıqlayırsınız. O kökələn vaxtlarımda Azərbaycanda olmuram, orada, burada baş qarışır, biraz əsəbləşirəm. Biraz əsəbləşirsiniz. Mən əsəbləşən kimi və salam. Aytan aradadır, heç soruşmurlar. Aytan soyducuğun yanındadır.
şokolad, dondurma. O gün 4 dənə dondurma əsəbdən bəli, məndə olur beləncək. Amma əsas fiqura deyil Pərvin, əsas insanın əlbəttə ki, ağlıdır, zəkasıdır və özünü necə təqdim eləməkdir. Aytan xanım belə özünü sakitləşdirirəm ki. 2008-ci ildə müsahibəniz var idi ki, sizə valideynləriniz səyahət yoldaşınızı seçib. İndi 10 il üstündən keçib. Urcaylıyım. O demişsin. Mən onu demədim, qardaş. Bəs niyə onu? Əvvəl deyirik ki, oradan fırlattın, yətdin. Birdən yadıma düşdü. Doğrudan böyülərin sözünə baxmayan böyürə-böyürə qalır. Şübhəsiz ki, o tam olaraq da olmasa azacıq, demək olar ki, belə deyək də bir 80% bir şeylər var. Sadəcə olaraq böyülərin sözünə baxmaq lazımdır. Tam gənc ailələr var ki, bunları belə deyək də evləndiyi gündən başlı başına buraxmaq olmaz. Ona görə ki, böyülərin məsləhətinə qulaq asmaq lazımdır. Hər bir ailənin... Və sonra da boşanırsan. Əksər hallarda üzr istəyirəm, sözünüzü kəsirəm. Məhkəmədə üzrə gələndə deyir, mamam bunu dedi, onun anası belə dedi. Mamalar işə qarışmasa yaxşıdır. Amma birisiz necədir? Papalar, siz qarışın bə. Yox, birisiz necədir? Hər bir ailədə bir qayda qanun var. Yəni, bizdə 2008-ci il dedin, ona görə deyirəm. Və bizim ailədə də başqa bir qayda qanunlar var. Yəni, məsləhətlə, böyüklərin məsləhəti ilə ailə qurmuşuq. Amma yəni, şükürlər olsun ki, peşmançılığımız da yoxdur. Şükür. Əvvəldə qeyd elədiyim kimi hər şey gözəldir. Sizdə də Tunardakı kimi gəlin yox idi toyda? Yox, Tunarın toyunda, Tunar kişi toyu elədi, mən də o toyda iştirak elədim. Tunarın ailəvi toyu, bir dənə də ailəvi toyu olacaq. Aha, hələ olacaq. Hə, bir toy da olacaq. Pərvin, gözəl göyçək qızsan, sən ilki gəlmir. Gəlir. Bəs niyə, nə olur? Son, belə deyək də, yəni bir ilə qədər olub, istəyənlər çox olub, təkliflər çox olub. Hətta, bilmirəm, Instagram səhifəmdə şəkillərimin altında da görsəz, bəlkə bir 100 komentdən 30-unda yəni mənə ərə gələsən. Mən eşitmişəm Hamilton'da belə bir söhbət oldu. Lewis Hamilton, bəli, Formula 1-in 2018-ci ildə, bəli, qalibidir. Ürək zat göndərir sənin fərmanı. Mən onun fanatıyam da, o da görür ki, mən onu sevirəm, doğrudan çox bəyənirəm. Bir gəyənə qalmadı. Ələ, amma sonra yazışmamız olub, sadəcə mən onu paylaşmadım artıq. Sizin yazışmanız olub. Olub. Hamilton dərt yara, Aksana Rəsulova deyirlər, süni mayalanmayla uşaq dünyaya gətirəcək. Hamilton'un buna nə dəxil var idi ki? Bu, əlbəttə ki, zarafat yana deyil, doğrudan da biz indi oxuduq verilişin çəkilişi zamanı ki, Aksana süni... Mən artıq 10 gündür xəbərim var bu söhbətdən, sizin nəcəb xəbəriniz yoxdur. Əslində o məlumatı bizə Pərvin dedi Aksana. Belə bilirsiniz, gəldi deyir ki, sizin xəbəriniz varmı? Bunu mütləq səsləndirin. Əlbəttə ki, bu bir zarafatdır. Doğrudan da, yəni, əlbəttə ki, o Aksana canla başla necə deyilə, hər bir qadının haqqıdır, hüququdur, ana olsun. Və çox adam biz indi belə reaksiya zarafat yana verdi. Nəyə görə? Çünki Aksana çox qadın, ümumiyyətlə, belə bir olanda hadisə, belə bir xəbər olan kimi başlayırlar qadını qınamağa, başlayırlar çirkəb sözlər yazmaq və s. Kimə nə? Necə yolla uşaq gətirir dünyaya, kimin ailəsində nə var, nə yoxdur, heç kəsə onun adiyyatı yoxdur. Əsas insana həyat bir dəfə verilir, sağ salamat olsun və adını nə qoyacaqsın? Yəs, ekskluziv bizdə olsun, əsas budur. Maşın şovu başlayır və bizdə olan ekskluziv məlumata görə Pərvin Abıyeva bu maşın şovda iştirak eləyəcək. On kimdir? Bizdə olan məlumata görə. Görsən, Aksananın məsələsinə qədər biliriksə, yəni maşın şu, onsuz da göz qabağında olan şeydir. Yox, siz Aksana dediniz. Hər şey yaxşıdır, madim. Yox, mən onu Rəqsanə bilirdim. Belə şey yoxdur. Tanırsam, bu qıza nə olur? Mən yaxşı tanıyıram, Rəqsanə xanımı bilirdim. Rəqqası Aksana Rəsulovan deyirəm. Yox, onu bilmirdim. Rəqsanə xanımın... Əkiz olacaq, bəli, yoldaşı zördü var, bəli, ailəsi olacaq. Mən Rəqsanə xanımı bilirdim ki, əkiz evladı olacaq. Siz yəni, subay xanım da eləyə bilər, niyə də yox ki? Dostlar, reklamlar, bəli, reklamlardan sonra burada bəzi açıqlamalar da olacaq və yekun vuracaq. Eyni zamanda Mürsəl bəyəqdən bəli dözmür və bizə hansısa oyun keçirəcəm, hər halda bütün bunlar reklamlardan sonra yaxşı ki, bizimləsiniz. Çox sağ olun.
XL Show-ya baxırsınız və belə də finish xəttimizə çıxmışıq son 15 dəqiqə və burada artıq Elçin, hər şey yaxşıdır mı Elçin? Ha, gözəl, çox həyəcanlı, çox gözəl. Mürsəl, söz səndə. Karovkaya baxır, hamı fikirləşir ki, bunun içində nə ola bilər, qorxulu heç nə yoxdur, inandırım sizi ki, oyunumuz deməli şərtləri belədir, əziz tamaşaçılar. Birinci, istəyirsiniz sizdən başlamayaq. Ümumiyyətlə, xanımlar ürəkli olur. Yox, Pərvin xanım dedi ki, risklidir. İlin etirafı. Buna deyirlər, ilin etirafı xanımlar bizdə daha ürəklidir. Ay, tənab, sahib sən necə söz verdin, sən həmçə olur. Ürəkli olur, mən bu etiraf edirəm. Deməli, bax burada nə var. Gördün, demək olmaz. Deməli, Pərvin xanım 5 dənə sual verəcək sizə bu barədə, burada nə var barəsində. Yəni, bu yeməlidir. Mümkündür bunu yemək, yəni. Mən də baxım, hə, mümkündür. Hə və yox sualına cavab verə bilərsiniz. Deyə bilməzsiniz, nə rəqdədir, nə tərdir, forması nə tərdir, zat deyə bilməzsiniz. Qorxulu bir şey deyil, Pərvin xanım. O qədər də riskli olduğunuzu bilirəm, amma lap qorxulu şey deyil burada. Hə, problem yoxdur. 5 sual. Balacadır. Hə? Yox. Uzundur. Pişirmək olur. Aha. Mən bir dənə ipucu verim də Pərvinə. Mən qadın tərəfini saxlayanam. Yox, Ayta xan, xahiş edirəm. Bəzən bu çox həddən artıq olanda, bəli, olanda hıçqıraq da gətirir adama. Sən heç özün yeməlisən, sən nə gətirmisən? Tapa bilməyən yeyir. Ay, Pərvin. Ya, mən onu eləsini seçmişdim ki, acı olmasın. Pərvinə mən belə... Sən hardan bilirsən, o acıdır ya, acı deyil. Acılığı var. Kişi qızı kimi də yedi də. Əhsən dostlarım, hələ ki, Pərvin uduzdum. Bütün bunlara baxmarıq, hələ Elçin, Pərvinin bir şansı da var. Xayiş edirəm, Elçin, elə suallar ver ki, tapa biləsən. Çox qoçaq qızdır Pərvin Abıyeva, mən əslində bunu belə bilmirdim, doğrudan Pərvin. Deməli, verin sualınızı. Mən tapmalıyam da, o nədir o? Bəli, hə, yox, Pərvin indisi. Necə, bayaqlar indi tərsinə. Hə, hə. Yeməlidir. Hə. Yeməlidir. İsti yeməklərdə hazırlanır, istifadə olunur. İstidə də istifadə olunur, yavan da belə də istifadə olunur. Qoxusu pis yəlir. Hə, yox, deyə bilərsiniz, ha. Kiməsə görə, mənə xoşuma gəlməsənə. Yumrudur. Yumrusu da var, uzunu da var. Acıdır. Şirini də var, acısı da var. Soğan. Amma havasından acıdır, soğan. Mürsəl, ye! Bilirsiniz, məsələ nədədir? Yox. Məsələ bilirsiniz, nədədir? Bunun iyi var, biberin iyi yoxdur. Onu açıb bağlandı, iyi hiss olunur. Mən bugün görüşə gedməliydim yəni. Özü də vacib işlə bağlı görüşüm. Nə iyi var, nə bir şey. O, mən yeməkdə istifadə olunur. Mürsəl, xarş edirəm, mənim 2 metr məsafədən söhbət edir. Mürsəl, get sən. Bununla oyunumuz başa çatır. Aha. Mən utdum gördüyünüz kimi. Soğanı utdum, bəli. Pərvin utdu da, elə çıxır, yox? Bəli, tamam. Yox, yox, yox. Elçin utdu. Elçin, bizdə hədiyə var. İndi deyim, yoxsa birazdan deyim mi hədiyə? Denəm. Çox həyəcanlıdır. İndi yardım, əyləşsinlər, biraz söhbət eləyək, sonra hədiyən deyək. Belə resk edin, olmaz. Yaxşı, yaxşı. Ürəyimiz gələ. Hə, hə. İndi əyləşə bilərsin. XL Show davam edir və Mürsəl, xarş edim sən ümumiyyətlə danışma, çünki artıq soğanın qoxusu bura gəlir. Pərvin, yaxşısan biberdən sonra danışa bilirsən, yoxsa? Mən acı sevənəm. Acı sevənsən. Həyat çoxmu sənə acılar yaşatdı, abla? Çox. Çoxmu? Nədən saçların bəyazlamış, arkadaş? Görüşdüyünüz adam var, Pərvin? Var, təbii ki. Sevdiyim adam var, görüşdüyüm deməzdim. Onu elə niyə qurmuşsun, niyə tərpənmişsin, niyə bir şey yoxdur? Çünki siz inanırsınız, mən bugün bura gələnə qədər mənə film təklifi gəldi, klip təklifi gəldi, başqa bir proyekt üzərində işləyirəm. Yəni, o qədər işlərim var ki, yəni bu yay mən demək olar ki, bir ay tam demək olar ki, Bakıda olmayacam, İstanbulda olacam filmlə bağlı. Yəni ki, məndə bu dəqiqə o şans, o fürsət yoxdur ki, mən ailə qurum. 27 yaşınız var. Olsun, olsun. Bir aydan sonra qurun.
Yo, niyə tara qaçdı? Yaydan sonra demirsiz, yayda İstanbulda. Dünyanın axırı payızda. Yox, yəni deyirəm bu. Yəni bəlkə hə, bəlkə bu işlərimi yola verəndən sonra, çünki mən toy yazmaq istəyirəm də, niyə elə də? Mən xəbər elə klient verərəm işdə. Elçin, toyu siz aparın. Elə qəşək toy aparırsınız ki. Hədiyənin vaxtıdır məncə. Hədiyənin vaxtıdır. Yəni demək istəyirsiniz ki, biz artıq burdan duraq gedək də verilişin sonunda. Çox danışdınız. Dostlar, belə, Aksana Rəsulova təbrik edirik. Tunar, sən də təbrik edirik. Tezliklə bir şey, bir şey xəbəri gözdür. Elə olur da, evlənirsən, iki gün keçmir, mütləq hər nəsədə belə bir xal olmalıdır. Zəng elib, bala, nətərsən, neynirsən, bir şey, bir şey yoxdur. Adam ürək partdır ki, xala, qoy bir dənə nətə salar. Bir evdən pıqqıldı gəlmirdir. Hə, ay bala və s. və laxır, amma hər halda təbrik eləyirik. Və Pərvin Abıyeva dostlar, Lewis Hamilton barədə nə düşünürdü, onu da dedi. Və bundan başqa da Mürsəl bugün soğan yedi, nəhayət ki. Və bəzi insanlar var, bizim verilişə kəskin reaksiyalar verirlər. Yəni, soğan yediz, yemədisə, əgər sizdə bir problem var, göynəmə varsa, gəşək mədə bağırsaq, deməli, həkimləri var, onlara müraciət edin, bizi burada ittiham eləməyin. Mən sizinlə sağlaşıram, biz sizinlə sağlaşıram. Pərvin, nəsə bir söz demək istəyirsinizmə əlavə? Maşın şov barədə heç nə demədiniz? O dəqiq deyil hələ. Hələ dəqiq deyil. Görürsünüz, dostlar, tüstü çıxan yerdə deməli od da olmalıdır. Yəni, aralda, hələ ki, mənə müraciət gəlməyib. Mayın 28-də gözlənən ATV-də möhtəşəm Murad Dadaşovun maşın şovusu başlayacaq. Çox möhtəşəm anlar yaşanacaq. Amma olsa gedəcəm. Olsa gedəcəksiniz. Aydındır. Deməli, 100% Pərvin Abıyev iştirakçılardan biridir. Bu da ekskluziv bir məlumatı. İlçin nəsə susur? İlçin, siz də deyəsən olacaq. Yox, mən Murad müəllimi və bütün kollektivi təbrik edirəm. Sizlər də başda olmaqla. Həqiqətən super bir verilişdir, super bir proyektdir. Neçə vaxtı gedir, hələ də öz reytingini saxlayıb. Mən əslində bilmirdim, Pərvin olacaq, yox olmayacaq. Dostlar, sözü belə adamın dilindən dartarlar. Əksaldın. Mən heç nə demədim. Mən deyirəm, hələ təklif gəlməyib. Əgər təklif gəlsə, sevə-sevə gedirəm. Bəli, mayın artıq 20-də yaxınlaşırıq. Bir həftədə sonra maşın şovu, təklif hələ gəlməyib. Bir həftə sonra, 28-i. Faktiki bir həftə qalıb, bir 10 gün zat belə qalıb. Nəsə bir söz əlavə eləmək istəyirsinizmi? Mən sadəcə olaraq təşəkkürümü bildirirəm. Söz qalmadı, söz nə vardı, hamısın sizdi, bizdi dedi. Həqiqətən də gözəl, maraqlı bir veriliş oldu və gözəl bir ortam var burada. Bilirsiniz, mən bunu hər zaman qeyd edirəm, Aytən xanım. Mən verilişə dəvət alanda soruşuram, ikinci qonaq kimdir? Bəzən mən səhv başa düşürlər, amma bu düzgününə qalanda ikinci qonağı soruşursan ki, o verilişin gözəl... Yəni, bu tandem alınacaq ya, yox? Əlbəttə ki, bu belə olmalıdır. Sizin yerinizdə nə qədər qonaq olmaq istəyirdi burada? Şübhəsiz ki, mənim yerimdə o qədər qonaq olmaq istəyərdi ki, Pərvinlə bir verilişə çıxmaq hər adamın... Və yaxud Elçinlə verilişə çıxmaq hər adamın Pərvinlə nəzib olmur, belə deyək. Hər halda çox səmimi insanlarsınız. Və sizin verilişdə olmaq bu özü də böyük bir şansdır. Mən sizə təşəkkürümü bildirəm. Çox böyük adamlar. ATV kollektivinə bizim böyük hörmətimiz var. Bilirim, çox sağ olun. Və bizim bir, necə deyim, bu ATV-yə gələndə elə bil ki, biz öz ailəmizdə oluruq. Mən buradan təşəkkürümü bildirirəm hər bir kəsə. Çox sağ olun. Pərvin, əslində mən açığın deyim. Dedim, Pərvin gələcək, mən ona iynəli suallar və s. verəcəm. Pərvinin aurası tamam başqadır. Yəni, doğrudan tamam başqadır. Və eyni zamanda da özü, belə deyək, gözəllik gəliz olduğu qədər özü çox sadədir. Və hətta deyərdim ki, arada sizin sadəlöflüyünüz də olur. Və bir çoxları məhz bu sadəlöflüyündən istifadə eləyir. Fürsət verməyin. Nəsə çətinlik olanda zəng eləyin. Böyürəm yavaş-yavaş. Belə, Pərvin Abıyeva və Elçin dostlar. Elçin ümumiyyətlə xüsusilə təqdimatı, Elçin Hüseynov təqdimata ehtiyacı yoxdur. Amma hər halda gəldilər bugün, təşəkkür eləyirik. Yəni, mədə də biberdən sonra hər şey yaxşıdır mı? Əlladır. Belə dostlar, biberli soğanlanlarımız hələ çox olacaq. Çox olacaq. Mənə elə gəlir, siz ümumiyyətlə yemək yemirsiniz. Mütaliə eləyən bir şəxs kimi çox şad idim. Təşəkkür eləyirəm. Bununla da Excel Show bitir və Elçin. Bəli. Xəyalım həyat dəyişir.
Sefasız olur.